Hər vaxtınız xeyir olsun, ayırbi izləyiciləri. Yaşama Gözəldir efirinə başlayır. Saat yarım ərzində sizə çox vacib mövzulardan məlumat verəcəyik. Yeri gəlmişkən, böyrəklərində problem yaşayan tamaşaçılarımız daha diqqətli olsunlar və bu mövzu ətrafında suallarınız varsa, narahatçılığınız varsa sizi eşitməyə hazırıq. Nömrələrimiz elə indidən etibarən aktivdir. Zəng etmək istəyən tamaşaçılarımız üçün vurğulayım ki, zənglərimiz tamamilə ödənişsizdir. Yeri gəlmişkən, bu şəkərli diabet xəstələrinin dərmanlarına və inyeksiyalarına doğru düzgün əməl etməmələri nədir? Dərəcədə böyrəklərimizi zədələyər. Nefroloqumuz bu barədə ilk olaraq danışmaq istəyir. Odur ki, diqqətiniz efirimizdə olsun. Doktorumuzu sizə təqdim etmək istəyirəm. Tanımayanlar tanısın. Ardından müzakirəmizə studiyamızda dərhal başlayaq. Həkim nefroloq Rəşid Mahmudov Azərbaycan Tibb Universitetinin müalicə işi fakültəsini bitirib. Mingəçevir şəhər mərkəzi xəstəxanasının nefrologiya şöbəsində interna keçib. Bir sıra ölkələrdə beynəlxalq kurslarda iştirak edərək sertifikat kazanıb. Türkiyənin Ankara şəhəri Qazi xəstəxanasında kurs keçib. Böyrək, CD ifrazatı sisteminin kəskin və xroniki iltihabı xəstəlikləri, sistit, pielonefrit, glomerulonefrit, pielit, nefrotik sindrom, böyrək çatışmazlığı, böyrək taşı xəstəliklərinin müalicəsi ilə məşğul olur. Doktor, hoş geldiniz. Her vaxtınız xeyir olsun. Rəşid Mahmudovu tamaşaçılarımız efirimizdən çox yaxşı tanıyırlar və hər zaman məsləhətlərini də dinləyirlər, müraciət edirlər. Bugün də danışacağımız mövzumuz çox aktualdır. Doktorumuz dedi ki, burada insulinlə bağlı ciddi vurğulayacağımız məqamlarımız var. İnsanlar gərək bu barədə məlumatlı olsunlar. Amma öncə Rəşid doktor sizə koronavirus barəsində də danışacaq. Bu gündəmimizi zəbt elədiyi üçün bir həkim olaraq ondan da xahiş eləyəcəyik. Öz məlumatlarını versin tamaşaçımıza, sonra başlayaq. Canlı yayındayıq, diqqətiniz bizdə olsun. Buyurun, doktor. Salamlayıram hamını, təşəkkür edirəm. Xoş gəldiniz. Deməli, bu koronavirusun görürük ki, yayılır çoxalır günü-gündən. Bəli, təəssüflər olsun. Sadəcə sosial məsafələri gözləməklə bu virusun qarşısını almaq olar. Bir balaca immuniteti zəif olan adamlar istər-istəməz çıxır. Bu, yəni, tutula bilər bu xəstəliyi və xəstəliyi bəzən gecikdirə də bilirlər. Ona görə məsləhət o olar ki, qısa deyim ki, yəni ən azından görüşmək tərzi, sosial məsafələri qorumaq lazımdır mütləq. Maska əlcəkdən mütləq istifadə eləmək lazımdır. Açıq havada maska istifadə eləmək bir o qədər də vacib deyil, amma qapalı şəraitdə çalışasan, olmayasan. Əgər qapalı şəraitdəsənsə, mütləq maska əlcək istifadə olunmalıdır ki, ən azından özündə yoxdursa, özünü yoluxmaqdan qorumaq və yaxud da ki, özündə varsa, ətrafındakılar yoluxmağa qabanı almaq olur. Yəni, məsləhət odur ki, məsafə ilə söz danışmaq, söhbət eləmək və yaxud da ki, çox yaxın təmasda olmamaq xəstələrlə və bununla da biz onun sayını azalda bilərik. Bir də immuniteti qaldıran qidalardan xüsusilə dərman vasitələrini istifadə eləməklə, yəni bu xəstəlikdən azad olmaq olar. Doktor, bir də istilər başlayıb bu mövzuyla da bağlı mən istəyərdim insanlarımızı biraz da səbirli olmaq üçün çağırış eləyək. Ola bilir, yoxluyurlar, insanlar o postlarda dayanırlar, yəni sürücülərimiz necə narahatlıq keçirirlər. Bir neçə dəfə məsələn taksi xidmətindən istifadə elədik, görürəm ki, insanlarda, sürücülərimizdə də, bəylərimizdə necə gərginlik var, sizi anlayırıq. Bəzən o dayanmaq, gözləmək də insanları səbirsiz bir vəziyyətə gətirir. Amma çox xahiş eləyirik, gəlib biraz bu istilərlə də bağlı biraz səbirli davranaq. Çünki bu əslində səbirsiz davranmaq özümüzə ziyanlıdır. Çünki əsəb sistemimiz öz yerindən oynayır və biz özümüz özümüzə ziyan edirik. Odur ki, gəlin, bir az səbirli davranaq əzizlərimiz, bir az dözümlü olaq, yəni o dözümümüzü, o iradəmizi toplaya bilək. Qaldı ki, bu qapalı məkanlarda olan insanların bir-birinə qarşı olan münasibətində də çox yerdə görürük ki, yenə insanlar əlcəklərdən və maskalardan yenə də isti ilə əlaqəli istifadə edə bilmirlər, o insanlar dözə bilmirlər bəzən onlara, amma səbirlə düşünürəm ki, özümüzə təlqin eləyərək yavaş-yavaş buna öyrəşə bilərik. Keçək mövzumuza, mövzumuz çox önəmlidir. Niyə insulin və şəkər xəstəliyi zamanı istifadə olunan dərmanlar? Bax, şəkərli diabet deyil ha mövzumuz, bəzən tamaşaçılarımız bunu səhv salırlar. Sırf böyrəklərə vurduğu zərərdən danışacaq. Bu dərmanlar necə istifadə olunmalıdır, doktor? Bilirsiniz, birinci növbədə onu deyim ki, şəkərli diabet günümüzdə ən çox yayılan, hətta ölkə ərazisində az qala bütün hamıya yoluxan bir, yəni hamı xəstələnsin o şəkərli diabetdən. Bəli, artıq buna da dünya pandemiyası deyirlər. Çünki bir ömür sağalmayan xəstəlikdir və bir ömür xəstələrlə davam edən bir xəstəlikdir və bəzən insanlar var ki, bəli, 30 il 40 il şəkər xəstəsi olurlar, amma heç bir dəyişkənlik olmur. Nə mədə bağırsaq sistemində, nə başqa bir böyrə sistemində, ya başqa orqanlarda. Amma xəstələr də var ki, 3 il, 5 il ərzində daha çox görülür 5 ildən 10 il arasında. Şəkərli diabetdən artıq orqanları itirməyə başlayırlar. Yəni, burada orqan itirilmə çox orqanları itirə bilir, amma yəni ətraflardır, sonra gözdür, beyindir, ürəkdir. Amma mənim əsas vurğuladığım böyrək olacaq. Öz sahənizə uyğun olaraq, bəli, böyrəkdən danışın. Birinci onu deyim ki, heç kəs şəkərli xəstəsini, yəni xəstəliyini, deməli, tapanda özündə həmən gündən sayır
şəkər xəstəsi olduğunu, amma dəqiq vaxtını bilir. 1 milyon adamda, bəlkə 200 adam bilir. O da elə bir adam olar ki, məsələn, ətrafında şəkər xəstələri çox olar və ya təzyiq xəstələri çox olar və başqa xəstələr olan adam olar. Və bu hər gün və yaxud da gündə 2-3 dəfə o şəkərini ölçsə və ya təzyiqini ölçsə və beləylə tapa olar ki, bu adam bu gündə şəkər xəstəsidir. Amma çoxsunda belə olmur axı. Yəni, qidalanmanı biz bilək ki, bizdə əhali quru yeməkdən daha çox istifadə edir və quru yeməyin insan bədəninə vurduğu ziyanı da yəni, qısa konkret onu deyim ki, nə qədər quru yemək çox yersən, bir o qədər mədə barsa şirəsində ifrazat çoxalsa da belə o qədər də azalır. Çünki quruyur belə deyə. Ona görə də yaranan qəbizlik artıq bədəndə şəkərli diabeti yarada bilər və ya təzyiq qaldıra bilər və başqa xəstələri gətirib çıxara bilər. Ona görə normal qidalanmamaq şəkərli diabetə gətirib çıxar. Axırda yəni axır əvvəl şəkərsən, xəstəsən, şəkərli diabet xəstəsən, amma şərt odur ki, bundan sonrakını fikirləşmək lazımdır. Mən nə edeyim ki, şəkər mənə qalib gəlməsin. Şəkər necə qalib gələ bilər? Ya xəstə dünyadan keçə bilər, ya da orqanların hissəsi itirə bilər. Bunu qalib gəlməməyə qoymaq lazım deyil. Başqaları necə qoymur? Sən də onlardan istifadə edə bilərsən. Yəni, tək dərmana, iynəyə arxayın olub, mən qidalanmamı 10 il qabaq necə qidalardım, yaxud da ki, maya necə qidalardım, elə qidalardım, bu düzgün bir şey deyil. Və heç kəs də şəkərli xəstəyə demir ki, ömür boyu pəhriz qidalarını istifadə eləmək lazımdır. Sadəcə hamı bir söz deyir. Dərman və yaxud da ki, iynədən vaxtında və düzgün istifadə elə. Burada nədir məsələ? Yəni, mən son bir ayda, yəni iyun ayı ərzində gördüklərimi sadəcə demək istəyirəm ki, bu nəzəriyyə yox, praktika cəhətdən danışmaq istəyirəm və həmşək kimi çalışacağım ki, xalqın dilində danışayım ki, başa düşsünlər ki, mən nə demək istəyirəm. Baxın, xəstə şəkər xəstəsidir, şəkəri 500-dür. Soruşuram, deyir, gündə 3 dəfə, 4 dəfə insulin vururam. 3-4 dəfənin hesablarında gəlir, 100-120 vahidə gəlib çıxır. Bəli, şəkər düşmür. Niyə düşmür? Hər dəfə qalxdığın görəndə bir az da artırır şəkərin vahidini. Və bu düşmür. Misal çəkirik. Məsələn, biri var, bir stəkanın suyu rahat içəsən, bir də var ki, 5 litr suyu bir dəfə içəsən. Yəni, bunu 5 litr içmək mümkün olan şey deyil bir dəfə və yaxud da ki, cüzə düşəcək bədən. Hətta içə də bilsən belə, cüzə düşəcək. Amma bir stəkanın suyu rahatlığını içə bilərsən. Niyə bir stəkanın suyu içib sağlam olmaq istəmirsən, məcbur eləyirsən ki, 5 litr su içib xəstələnəsən. Günah özündədir. Şəkər xəstəsinin günah özündədir. Heç bir həkimdə qınamaq da olmaz. Çünki həkim deyir və çox xəstələr bu pəhrizlərdən, belə deyək, diksinirlər. Yəni, eyni şey. Nə qədər yemək olar, filan qidaları, zəif qida, necə yemək olar? Bəli, bunu sən özün şərait yaratsan. Heç kəs deməz şəkərli xəstəyə ət məhsulları, ətdən istifadə eləməsin. Xeyr. Amma sən böyrəyi o vəziyyətə gətirib çıxardırsan ki, məsələn, qanda kreatin qaldırırsan. Qanda kreatin qalxanda artıq böyrək qidalanmada ətin rasiyondan tam çıxarmaq yox, 90% çıxartmaq lazımdır. Günə 50-60 qram ət yemək lazımdır. Ay, ətin suyunu 3 dəfə qaynadım, turluyum üçün. Xeyr, əti normal insan kimi qaynadıb, sən sadəcə xəstəsən da, insansan, amma sadəcə biraz xəstəsən. O xəstəliyin artmaması üçün sən əti 4 dəfə qaynadı suyunu atan, o ət yeməsən yaxşı. Artıq o patoloji ətdir. Artıq sənə problem yaradacaq o. Bir dəfə qaynadı, normal alayım ki, amma az ye. Qoy, ümumiyyətlə, insanın... Normal bişirin, az ye. Bəli, insanın gözü yeməyin dalınca qalmalıdır. Qida doyumlu olmalıdır, dadımlı olmalıdır, doyumlu olmalıdır. Doyacaqsan, bəli. Hesab edək ki, tutaq ki, elə bir insan yoxdur ki, bu dəqiqə mədə bar, yəni bir 50-60 yaş, gündəlik gördüyümüz yaş fərqində yerəm xəstələrdə. 50-55 yaşında mədə barsa problem olmasın. Minimum olsa da qara ciyər ödüyor, heç böyrəndə bir problem olmasın. Şəkər xəstədirsə, bəli, mən həmişə bütün verişlərə demişəm, şəkər tapılan gündən böyrək qorunmalıdır. Niyə? Şəkərdə istifadə edən qida dərmanlar və iynələr bəzən aşırı dərəcədə qəbul edilir, bəzən yoxdur, son zamanda daha çox istifadə böyrəkləri sıradan çıxardır. Niyə? Doktor, çox üzr istəyirəm. Aşırı dediyiniz nədir? Yəni, bunu adətən axı doktorlar təyin edirlər. Yoxsa insanlar öz yanlarından eləyir? Yox, xeyr, insanlar öz yanlarından istifadə edir. Normalda qanda, diabetiklərdə insulin səviyyəsi 25-ə qədər olmalıdır. Mən sırf diabetikadan yox, yəni dərman yox, iynə vasitəsindən daha çox əlaqələndirmək istəyirəm. Niyə? Çünki günümüzdə bu dəqiqə ən çox bundan istifadə edən iynələrdəndir. Yəni, hətta diabetikadan varsa da yenə iynə yanaşı olur. 25-dir. Xəstə gəlir, qanda insulini yoxlayırıq, şəkər xəstəsidir. İlk dəfə də görürük xəstənin. Qanda insulin 45-50-dir. Soruşuram, sual verirəm, niyə vurursan insulin istifadə etsən? Deyir, nə edeyim, şəkərin düşmür. Deyirəm, yaxşı günə nə qədər insulin istifadə etsən? Deyir, 100 milli. Mən xayiş eləyərdim ki, bütün şəkər xəstələrə otursun. Çünki bu səhvi insan həyatı baxasına başa gəlir. Bax, bu səhv, bəli, insanın ölümünə gətirib çıxada bilir.
Deyirəm, niyə insulin vurur? Nə qədər vursa, deyir 30-30-30, tutaq ki 100 vahid. Qanda insulin 45-50-dir. Əgər bu səndə insulinə keçiddə qanda normadırsa, yalnız bir halda insulin vurula bilər. Əgər qanda norm, bu varsa mənim, niyə, belə bir siz nə oxşuyur? Mənim başım ağrımır, mən dərman atıram ki, da bir də ağrımasın. Belə bir şeydir. Dərman əlavə etsə yan təsirləri var axı, düzdür mü? İnsulin normadır, 25-dir. Diabetiklərdən gedir söhbət, sağlam adamdan danışma. Normada 25-dir. Əgər bu 26-27-nin üstündə və ya 45-50 olarsa, niyə insulinə istifadə edirsən? Deyir, həkim yazır. Bəli, həkim yaza bilər, bir şərtlə istifadə eləmək olar insulin vaxtı. Allah uzaqləsin, həmən xəstə 600 və daha yuxarı, 550-dən yuxarı şəkərdə prekomatoz, komatoz vəzi, hiperglikemik koma, şəkər koma düşərsə, əlimizdə heç nə olmasa, yalnız istifadə elədiyimiz məhsul, dərman, iynə vasitəsi insulin olmalıdır. Ki, artıq xəstə sabah komadan əgər ayılarsa, işemik insult, beyin qan dövranı pozulunu yaranmasın və yaxud da ki, ürək infarktı yaranmasın. Xəstə vurur insulin, şəkər düşmür, düşməyəcək də. Niyə? Artıq bunun özündə olan bu insulin 25-dən yuxarı keçirsə insulin, bu artıq patoloji vəziyyət yaradır bədəndə. Artıq özü bədənə problemdir, yükdür. Gəl mən səni insulindən azad edeyim. İnsulindən azad edeyim. 3 gün keç tabletka qəbul elə. Tabletka qəbul elən kimi həmən dəqiqə, əgər iğnədə iğnə vurursa 500-dən yuxarı olursa şəkər, tabletka qəbul elə düşür 350-yə. Niyə doktor? İnsulin vurumu, niyə? Mən misalla danışacağım, açıq, aydın başa düşsünlər. Adətən əksini bilirik axı. Bəli, niyə? İnsulin neyinir? İnsulin şəkər qəbul edirik. İnsulin gəlir, qabaqda gedir. Lord ilə danışacağım, açıq şəkildə bilməyənlər başa düşsünlər. İnsulin gedir, bəli, insulin qabaqda gedir, arxanıza şəkər aparır. Gəlir, qapını döyür. Əgər o toxumada şəkər azlığı varsa, bəli, toxuma ağzı açılır, şəkər gedir və insulin işi bura qədər idi. Bəzən toxuma ağzı açılmır. Məsələn, şəkərli diabetdə diabetik angiopatiya, neuropatiya deyilən bir şey var. Damar problemi çox aşağı ətraflarda olur o. Çox nadir hallarda yuxarı ətrafa çıxır. Çünki biz daima güc vəziyyətində ayaq üstə çox olur və bütün gücümüz düşür çanaq və ondan aşağı ətraflara. Qan dövranı pozulanda. Məsələn, diabetik neuropatiya var. Hər bir damarın kapilər divarına sinir gedir. Niyə biz iğnə batıranı hiss edirik? Çox hamısı sinirlə siqnaldır. Sinir diabetik neuropatiya artıq şəkər sinir sistemi uzlarını rol edirsə yeyir, dağıdır və dağıdanda artıq keyləşmə yaranır. Və necə ki, sən əyağında keyləşmə hiss edirsən, bax o daxildə o cündədir. Bu nəyə gətirib çıxar? Sonda qangren, nekroz və əyağın amputasiya itirilməsinə gətirib çıxardır. Niyə? Keyləşmə, toxuma keyləşir. İnsulin gəlir. Qapı açılmır. Qapı açılmır, xəstə deyir, mən şəkərim düşmür. Açılmayacaq da. Niyə? Toxuma keydir. Yəni, toxuma keyləşibdir, hissiyat yoxdur. Qapının altında olan növbə kimi artıq... Bəli, insulin yığılıb gözdür. Orada kim deyə bilər ki, bir dəqiqədə insulin nə qədər gəlir? Heç kəs onu deyə bilməz. Və yaxud da ki, bir dəqiqədə mən xəstənin ayağın baş parmağının uz hissəsinin birinci falangası nə qədər qan gəlir? Nə qədər insulin, şəkər və oksijen? Yəni, bunun statistikasını harbin öyrənəcək. Bəli, deyə bilməz, xeyr. Amma gəlin bir düşünəyində, Allah hamımıza zəka verib, baş beyin verib, biz düşünün fikrimizi çatdırmaq qabiliyyətimiz var bizim. Doktor, çox istəyirəm reklamlardan sonra o nüansları yenə açıqlayaq tamaşaçımıza. Bu arada diqqətli olun, böyrəklə bağlı, böyrək problemi ilə bağlı hər hansı bir sualınız varsa buyurun eşidə bilərik. Biz Rəşid Mahmudovla birlikdə studiyamızda müzakirəmizə davam edirik. Böyrək problemi ilə bağlı, xüsusilə də şəkərli diabet xəstələri insulindən və tabletlərindən nə zaman və necə istifadə etməlidirlər ki, nəticə itibarilə böyrəkləri zədələnməsin. Ümumiyyətlə, mən şəkərli diabet sayəsində düşünürəm ki, bizim bu barədə pasiyent qrupumuzun böyük ordusu öz orqanizminə nəzarət etməyənlər qrupundadır, edə bilməyənlər qrupundadır. Bilirsiniz niyə? Çünki mariflənmə yoxdur. Hər bir şəkər xəstəsi qonşuma baxır. İndi bir dəqiqə maşallah olsun, qonşularda alimlər var, professorlar var. Ay, mənə düşür bu dərman. Təəssüflər olsun, məsləhət verməyə sevdik. Bəli, elə bil müdafiəliyib indi gəliblər şəkərlə haqqında. Düzgün bir şey deyil. Doktor, çox özür istəyirəm, bəzən sosial şəbəkələrdə də olur. Bəzi səhifələr tutalım, onlara yazılan mesajı qoyur ki, tutalım, mədəm ağrıyır, hansı dərmanı içsəm yaxşı olar. Dəfələrlə onlara yazıram ki, bu sosial şəbəkədə müzakirəyə qoyulacaq bir mövzu deyil. Hərə də bir dərman adımı yazır ora və salam. Bilirsiniz, hətta bir ağrı kəsçilər var ki, məsələn, onlar beyin qan nevran pozulur, beyin qanamaları verə bilər. Yəni, məndə şəkər var, qonşum filan dərmandan istifadə, filan yenədən qoy, mən də istifadə edin. İstifadə, bəlkə də o sənə dərman ola bilər, amma bir get həkimə yoxlu, bir həkim məsələt görsün. Sabah o dərmanı, iğnəni qəbul edəcəksən və sabah bir problem yaranda, gəlib yapışacaqsan qonşundan ki, sən elədin. Sənə kim deyir ki, get qonşundan soruş, qonşu nəyi bilir?
Sözümün canı neydi? Birinci növbədə onu deyim ki, eğer toxuma dediğim kimi davam edeyim bayağı sözümə. Toxuma, bax necə ki, ayaq parmaqları keyləşmə, soyuma olur, daxil edədir. Bax, insulin gəlir damarına. Deyək ki, belə bir damardır və bu insulin gəlir bura. Qabı da, arxasında da şəkər gətirir. Və gəlir qapını döyür, bu qapı açılmır. Niyə açılmır? Çünki sinir innervasiyası yoxdur. Şəkər hamısını məhv edib. Damar angiopatiya, damar problem, damar divarı narahatdır. Damar divarı bilirsiniz ki, yəni bir dənə yeganə kapilyardır ki, xırda endotel epitel qışasındandır. O qədər nazikdir ki, hətta çox asan bir növbədə arala, yəni o deyək ki, pərdələr aralana bilər, bərzədən və orada deşikləri böyüyə bilir və onun nəticəsində də xaricə damar divarı, xarici qanın plazması sığa bilir. Sıza bilir. Və ona görə və qapını döyür, açılı yoxdursa necə olur? Bu qalır burada. Və ya geri qayıdır. Heç vaxt bu digər orqandan soyuna sorula bilməz. Və biz yarım saatdan sonra bir şəkərimizi bir də ölçürük. Əgər insulin vuranda bu şəkər 550 idisə, ya 500-dən götürək. Çünki ən çox rast gəlinən 500-550, 470-480 arası, ən çox budur. 500-dürsə, insulin vururuq, yarım saatdan sonra fikirləşir ki, niyə şəkərim düşməli? Mən 30 vaat insulin vurmuşam. Niyə düşsün bu şəkər ki? Sən birinci buradakı qan dövranını düzəlt, hələ insulinə keçəcəm normaya. Bu qan dövranı düzəlt, buradakı keyləşməni götür, bir qapı açılsın. Açar olmasa necə qapıdan keçə bilərsən sən? Ya sındırmalısan, bunda sındırma olmur. Və orada sındırası bir şey də yoxdur. Ona görə birinci bu damara gələn qanı, tərkibini elə düzəltkinən ki və damar divarını, sinir innervasiyanı yaxşı elə, onsuz da orada tam sağalma olmur. 50% düzəltir. 50% polunu bəs eləyər. Yəni tam bəs eləyər ki, bunu insulin qana şəkərə keçsin. Və insulin qana keçməyəndə, belə toxumaya keçməyəndə, toxumaya şəkər keçirdəndə qanda şəkər miqdarı qalxır. Əmələ gəlir şəkərli diabet xəstəliyi. Və toxuma acından ölür, amma qanda yüksəkdir. Və insulin miqdarı da qalxır. Çünki dalbadal vurulur. Və vurulduqca da düşmür, bir də vurur. Düşmür, bir də insulinə istifadə edir. Və nəticədə qanda insulin miqdarı gəlir qalxır 35-40-a qədər. Və bu artıq patologiyadır. Bəli, qanda insulin miqdarı nə qədər çox olduqca bir o qədər şəkər düşməyəcə aşağı. Bəzilər baxa bilir, deyər ki, məsələn, niyə eyib? Bizə məsələn, şəkərli diabetdə insulin məsləhət görürlər. Bəli, mən ona etiraz eləmirəm. İnsulin şəkərli diabetdə əvəz olunmaz bir şeydir. Amma bir otur qabağına, o fikirlək, düşüncəm var. Niyə məndə insulin 30 vahid vururam? Düşmürsə, bunu təzədə niyə vururam? Bir dərinin altında telefon var, maşallah. Gözümün qabağında bir mənzərə canlandı. Elə bir ki, ürəyi yanan insana bir stəkan su vermək əvəzində biz onu böyük bir, məsələn, hovuzun içinə atırıq ki, tamamilə doğrudur. Sanki buna bənzər bir şey olar bənzimdə. İndi ona görə də, bax, insulin dalbadal vurdu, insulin artıq patologiya çevriləndə. Artıq biz onu şəkər xəstəliyinin müalicəsində, profilaktik müalicəsində, çünki tam sağalmır deyə, profilaktik müalicəsində istifadə eləyirik ki, yaxşı nəticə alıq, biz əksinə, tərsinə, əks təsir, bəli, əks nəticə alırıq və nəticədə şəkər 500-sə olur 520, 550. Bəli, bunu baxanlar çoxsu da deyə bilər ki, belə hallar, demək olar ki, çox adam da var. Niyə olur belə? Əgər bu şey insulin, ola bilər, fərqli yox, tansollu olsun, müxtəlif adlarda bir neçə cürə var. Əgər bu insulin sənin bədənində olan şəkər, qanında olan şəkər toxumaya keçirə bilmirsə, burada iki variant var. Nədir? Birincisi, ya ümumiyyətlə o insulin sənə düşmür. Düşmür deyənə biraz düz çıxmır. Yəni, o insulin sənin bədənində təsir eləyəcək dərəcədə deyil. Yəni, ya sən xəstəliyi ağırlaşdırmırsan və yaxud da ki, yanaşı başqa bir xəstəliyin var. İkinci də odur ki, düz istifadə eləmirsən. Burada ikinci daha çox götürülür. Yəni, düz istifadə olunmur. Bəli, şəkər xəstəsi 6 aydan bir, 1 ildən bir gedir həkimə. Soruşuram, 20 gün bundan qalır. 20 gün bundan qalır şəkər ölçmək olar. Şəkər xəstəsi gündə ölçməlidir şəkərini ki, ən azından gələn qan təmiz qalsın. Və bu insulin qaldı burada və bu da dalbada istifadə edir. Və nə qan dövranı düzəməli normaldır, nə damar divarı normaldır. Və nə də ki, insulin təsiri, yəni insulin effekti yoxdur ki, belə deyək də, toxumaya şəkəri keçirsin və bu qalır qanda, bu nə olur? Bu qalxır normadan 35-40-a, şəkər düşmür. Düşməyəcə nə olur? Bütün orqanlarda sahəmiz böyrək olunur, böyrəyə daha çox yer verirəm. Böyrəyə milyon dənə kapilyar gəlir. Bəli, şəkər diabet qalxdıqca, yəni şəkər yuxarı qalxanda, normada şəkər 7-yə qədər normadır. 7 və 7-dən aşağı normadır. Əgər 4-dən aşağı geçir, bu hipoqlikemiya olur aşağı. 7-dən yuxarısa hiperqlikemiya olur, bəli. Ay, meyillik var, ay nə, bu meyillik belə bir tipdə, belə bir söhbət yoxdur. Bu sadəcə el arasında olan sözlərdir, bəli. Və şəkər qanda qalxdıqca böyrəyə gələn kapilyarların hər hansı bir-birində, deyək ki, orta kasaya gələn bir kapilyarın damar divarında əmələ gəldi trombobiləşkası, yəni kütlə, tromb kütləsi və ya xolesterin kütləsi. Onu da deyim ki,
heç vaxt şəkər xəstələrində, yəni söhbət yəni bu istiqamətdə yəni yaşayan xəstələrdən gəlir. Yəni düzdür, şəkər xəstələri normal gəzir, heç bir xolesterin yox, lipidi yox, amma bunlarda demə olar hamısında 10 nəfərin 7-si, 8-i, 9-unda var. Və bu damara gələn qan böyrəyə lazım deyil. Gəlməsə yaxşıdır. Niyə? Çünki gələndə artıq problemi gətirir özü ilə. Niyə? Nə problem gətirir? Gəlir damar divarında 100 stəkan suya 3 çay qaşığı şəkər tozu tökmək normal olar. Nəinki 53. 53 olacaq artıq şərbət kimi və qatı şəkildə. Və o qatı şəkildə nə oksigen var, nə qida var. Və o heç bir orqana lazım deyil. Gəlməsə ondan yaxşıdır. Və bu gəlir damar kapilyar divarına. Bilirsiniz də bədəndə tükdən nazik kapilyarlar var. Və gəlib damar kapilyar divarına keçəndə hər hansı bir yerdə çökə bilər. Niyə? Yanaşı xolesterin qoşulur, triqliserid qoşulur, lipid qoşulur. Vayogenə laxtalanma olur xəstədə. Laxtalanma olsa da ümumiyyətlə bu böyrəkdə tək bir yox, bir neçə yüz minlərlə kapilyar zədələnir. Bəs bu zədələndi. Buna ötəri baxıb keçmək olmaz. Sən elə bir orqanla danışa məlumat verirəm və elə bir orqanla sən sıradan çıxardırsan ki, bu həyatı vacib orqanların mən birincisini götürəm, bunu. Böyrəyi birinci götürürəm. Çünki gün ərzində ton yarım, bir gün 24 ton yarım qan keçir və yer üzündə elə bir texnika yoxdur ki, ton yarım bir gün 24 saatda yanacaq işlətsin. Yoxdur. Bu iki dənə balaca böyrək işlətsin. Bu Allahın möcüzəsidir. Amma gəl baxaq, bizim möcüzə, bax bu möcüzə saydığımızı biz nə gündə qoyuruq? Nə gündə, nə vəziyyətlərə salıq? Və bu qura qan gəldikdə, bu divarda çöktükdə, laxtalanma olduqda bir az da böyüyür. Və bir az da böyüdükdə artıq qoyub nə rahat çəkim onu. Baxdaq, bu kapilyardır. Bu qan gəldi. Gəldikcə burada çöktü. O tək burada çökmür ki, bir neçə yerdə çökə bilir. Çöktükcə burada da çökə bilir, burada da. Və bunlar ola bilir ki, üst-üstə gəlsin. Üst-üstə gəldi, artıq ara daralır. Və həmən daralanda, deməli, daralanda qan dövranı sürəti zəifləyir. Burada 1 milyondan çox damar var, milyonlarla da kapilyarlar var. Və hər dəfə birinin kapilyarı, onu biz əvvəldən hiss eləmirik. Böyrək yeganə orqandır ki, əgər bir kristal daş axıra düşməyibsə, və yaxud da böyrəkdə daş yoxdursa, 30% fəaliyyət qalana qədər heç bir ağrı vermir. Xəbərin olmadan böyrək büzüşür. Təzyiq verir, gedir təzyiq dərman atır. Və yaxud da başqa bir şeylər istifadə edir, iltihab var, müalicə, amma böyrəyin fəaliyyətini yaxşılaşdırıcı heç bir şey eləmir. Və onda bir də xəstə ailə ki, artıq böyrək büzüşüb, yoxdur. Və bu damar divarı çöktükdə bu damar daraldı. Ümumiyyətlə, doktor, bizim şəkərli diabetlə gəzən insanlarda həmişə müşahidə edirəm ətrafda da, bəzən gəzirəm, onlarla söhbət edirəm, qohumda, əqrabada da var, uzaqlardan da olan insanlar olanda çox qəribə paradokslarla üzləşirəm. Məsələn, biri həddən artıq özünə nəzarət edən sağlam şəkərli diabet xəstəsidir, biri ümumiyyətlə o vur deyəndə öldürənlərdəndir, o qədər dieta saxlayıb ki, qanında heç bir vitamin qalmayıb, şəkər hətta tamamilə aşağı düşüb. Ya da ki, heç nəyə əhəmiyyət verməyənlər siyahısı. Yəni, istədiyi qədər yiyəcək, içəcək, hətta deyəndə də nə olacaq, olacaq. Amma başa düşmür ki, o nə olacaq, onu ölümə gətirməyəcək, əzava əlilliyə gətirəcək. Ən azından yataq xəstəsi eləyə biləcək onu. Yəni, bu proses təkcə, mən böyrəyi deyəm ki, bu proses bütün orqanlarda gəlir. Bir də doktor, şəkərli diabet xəstələrində siz yəqin ki, sözümü təsdiqləyərsiniz. Bilirsinizmi bizim insanlarımız necədir şəkərli diabetdə? Dövlətin verdiyi dərmanlar var. Elə bilirlər ki, şəkərli diabetin müalicəsi dövlətin verdiyi o dərmandan sadəcə asılıdır. İnsan özü də özünün yarı həkimi olmalıdır. Heç olmasa hər kəsin bir endokrinoloq həkimi olmalıdır. Yoxdur şəkərli diabetli xəstələrdə. Siz təsəvvür edin, mən insan tanıyıram ki, illərdir dövlətin verdiyi o dərmanı gəlir, götürür, istifadə eləyir, amma bir endokrinoloqla məsləhətləşmir ki, mənim məsəl üçün şəkərlərim 400-lərdə gəzirəm, bəlkə bunu dəyişmək lazımdır. Bəlkə şu dərmanı mənlik deyil, onu dövlət verir, sağ olsun, verirsə verməkdən getmir söhbət. Bəlkə dozası dəyişməlidir, bəlkə başqa preparata keçmək lazımdır. Bəli, ona uyğun deyil və yaxud da dərmanı əlavə kisəsi verə bilər. Bəziləri, məsələn, şəkər dərmanlarını çox, yəni eşidirəm ki, arıqlamaq üçün istifadə edirlər. Yəni o düzgün bir şey deyil. Məqsəd nədir? Qanda insulin səviyyəsinə nəzarət eləmək və qanda şəkəri salmaq. Valla, mən onun mexanizmi heç aydın başa düşmürəm nədir, nədir o. Heç belə düşmək də istəmirəm, çünki o qeyri-adi bir şeydir o. Yəni, biz tibbdə necə şəkərə meyillik sözü kitabda olmadığı üçün, elmi sübutu şəkərə meyillik söhbət olmadı, bu da belə bir şeydir. İndi sözümün canı nədir? Baxın, əgər bu kapilyalar daraldı, daralanda xəstə hiss eləmir və yanaşı, əgər təzyiq olarsa, xəstə hipertonik olarsa və normada 140-a qədər, normalı 140-dan 160-a qədər, 169-a qədər ikinci il olur, ondan sonra yuxarı artıq ondan sonra krizlər başlayır və artıq bu təzyiqin yüksəlməsi şəkərə, belə deyək də, kömək edir ki, orqanı daha tez itirsin. Əgər bu orqan şəkərdən 5 il fəaliyyət göstərir, indi olur 3 il, 2 il yarım belə. Və bu damar kapilyalar tökəndən sonra, yəni damar divarlarında daralandan sonra bu damarlar, kapilyalar yavaş-yavaş sıradan çıxır.
və sıradan çıxdıqca nə olur? İnsan yeməsi yaşaya bilməz. Hissə isə qidanı azaldırsan və azaltdıqca da artıq böyrən fəaliyyəti demək olar ki, tamamilə düşür 50%-a. 50%-a düşəndə CD problemi yaratmaya bilər. Xəstə deyər ki, mən bu gün su içmişəm, ona görə az getmişəm. 1 litr içmişəm, ona görə az getmişəm. Yəni ki, 1 il bundan qabaq 5 litr içirdi, çox gedir suya. Bəli, bunun çox fərqinə varmırlar ki, mən yəni böyrəm büzüşə bilərsiz. O söz yada düşmür belə. Ancaq şəkərlə məşğul olur. Və onu da bilsinlər ki, şəkərli diabetdə istifadə olunan dərmanların özü dərmanlardan çıxır böyrəkdən. Düzdürmü? Bəli. Yəni bu dərman, bəli, mədə bağırsaqdan soğurulur, bəli, dərman gəlib və bəzən şəkərli demək, xəst diabetlərdə istifadə olunan tabletkalar bəzən özləri böyrək üçün problem yaradırlar. Bəli, hətta necə ki, maye şəklində olan insulinin nizamsız istifadəsi, eləcə də dərmanın nizamsız istifadəsi olur, amma son zamanlar yəni, daha çox insulinin nizamsız istifadəsinə rast gəlirik biz. Ona görə dərman çox da elə patologiya yaratmaq deyə bir qabağımız qarşımıza çıxmır. Amma iynə şəklində istifadə olunan çox çıxı qabağımıza. Və yəni, mənim sözümü başa salmaq istədiyim nədir? Əgər sizdə insulin səviyyəsi 35-40-dirsə, demirəm evdə, mən danışıram, çox adam bəzən gələnlər olur, deyə biz evdə siz danışıq elədiniz. Niyə eləyirsən onu? Sən elə eləyərsən, mənim dediyim kimi və ya mənim tətbiqim kimi eləyə bilməzsən. Axı, başqa problem, sabah gəlib deyə siz belə danışdınız, olmaz. Əgər sən şəkərin 500, bəli, 500 və onun üstündədirsə, deyə 450-dən yuxarıdırsa və bu çox çətinliklə düşürsə və ya heç düşmürsə, siz dalbadal insulin vurursunuz ki, biz yaxşılaşacaq, şəkərimiz düşür, bəzən düşmür və ya bəzən deyəndə artıq 70% hallarda, 60-70% hallarda düşmür şəkər və bunu davamlı vurmağın heç bir adı yoxdur. Normanı keçməməlisən, insanın həyatda yaşamaq üçün normal istiqaməti olmalıdır. Eləcə də dağılı olan, əgər ürək günü dəqiqədə 90-dan yuxarı vursa bu normal deyil, bu artıq gedir sinus taxikardiyası. Normal deyil, onun da norması var. Böyrək, məsələn, gündə 24 saatda ton yarım qan keçirsə, onun da norması odur. Artıq keçər, gücə salacaq. Piyalıqdazı edirlər, ləyin genişlənməsi yarada bilər və böyrəkdə başqa, necə insan çox yiyəndə narahat olan kimi və ya ondan aşağı keçsə, zaman-zaman o aşağılarda nələr itirilir? Mineral itirilir, oksigen itirilir, qida maddələri itirilir, karbohidrat, yağ, zülal hamısı itirilir. Doktor, reklamlardan sonra çox xahiş edirəm, davam edək. Tamaşaçılarımız da diqqətli olsunlar, böyrəklə bağlı, sidik yollarıyla bağlı, böyrək daşları ilə bağlı fərqi yoxdur. Bu mövzuda əgər suallarınız varsa, buyurun, ünvanını biz də cavablandıraq. Qısa bir reklam fasiləmiz olacaq, ardından davam edəcəyik. Sualları olanlar canlı efirdəyik. Zənglərimiz də tamamilə ödənişsizdir. Canlı yayımımıza davam edirik. ARB-nin efirində Yaşama Gözəldir-i izləyirsiniz. Studiyamızın qonağı isə MediPlus klinikasında Mahmudov Böyrək Mərkəzinin həm rəhbəri, həm də mütəxəssisi Rəşid Mahmudovdur. Doktorumuzla birlikdə, nefroloq doktorumuz, biz şəkərli diabet xəstələrinin öz dərmanlarından yanlış istifadəsi nəticəsində böyrəklərinə vurduğu zədədən danışırıq. Doktorumuz burada vurgulur ki, insanlar bəzən o 400-lü, 500-lü şəkərlərdə gəzirlər. Həm də düşünürlər ki, burada əgər belə yüksək şəkərlər varsa, davamlı insulini tətbiq etməlidirlər və burada da yəni hətta fizioloji normadan belə gəlib daha yuxarı səviyyələr, daha yuxarı rəqəmlər alınır ki, doktorumuz bunu izah edir ki, bu yüksək dozalı insulinlərin nəticəsi sizin üçün nə olar? Bir də bir şey deyim ki, deməli, insulindən o qədər istifadə edir ki, xəstən bəzən onlar dərmandan hətta iynədən bezirlər xəstə. Yəni, gəlir deyirəm ki, istifadə deyir, bir 3 ayda istifadə eləmirəm. Bədbaxtlıq orasındadır ki, heç bu 3 ay ərzində şəkərini də ötmürük. Sən bir fikirəş gör, əgər sənin şəkərin yüksək olub, insulin tabletkadan istifadə eləmirsənsə və hal-hazır 3 ay dayandırmısansa, sən nə fikirləşirsən, nəyinə mək istəyirsən? Gedəcəksən yolda qəfildən yıxıldın. Kim deyəcək ki, bu şəkərdən öldü? Yıxıldı, öldü. Və yaxud da ki, beynə qansızdır və ya infarkt keçirdin. Ürəyin şəkərin xəstələrinin hər hansı biri oldu, ya beyin qan dövran pozun. Niyə? Xəstənin bezməyinin səbəbləri bir neçə dənədir. Amma çoxsunun bezmək səbəbi, həkmə getməyə qoyaq bir qırağa, bezmək səbəbi odur ki, yəni effekt ala bilmirlər o dərman iynələrdən. Şəkərli diabet xəstəsi istəyir ki, hamısı, bəlkə bizə baxanlar da bilir, bütün hamısı istəyir ki, mən iynəni vurum, ya tabletkə atım, mənim bir neçə vaxtlar şəkərim olmasın. Bu belə deyil. Sən əgər 3 aydır, 2 aydır şəkərli dərmanı... Hələlik tibbin bacardığı budur, gündəlik nəzarət. İynəni dərmanı dayandırmışsansa, dayandırmışsan öz işindir və sabah sağlamlığına problem olanda əziyyətə sən çəkəcəksən. Amma heç olmasa mənim bir həkim kimi ona məsləhət verməyim nə ola bilər? Heç olmasa 3 aydan da bir dəfə olsun şəkər ötmüsən, yox ötməmsən. Axı zəvə nə ötmüsən? Ta ki 3 ayımdan qabaq, neçə idi? Ta ki 10 idi, 180. Və şəkərli xəstələrinin bir dənə sevindiyi cəhət var. Və onu mən efirdə əvvəllər demişəm və son neçə, demək olar ki, bir il yarımda o haqqında danışmıram və bir dənə onu xatırlatmaq istəyirəm ki,
onu deyim ki bilsinler. Çünkü o dəfə deyəndən sonra çox yani mariflənmə oldu. Həm də müraciətlərinə sayı çox oldu. Şəkərli diabetin xəstəyə sevindiyi nədir? Axşam yatıb səhər durursa şəkər miqdarı qanda 90-dır. 90-dır. Gəlir böyrəyinə görə xəstə həkim yanına. Deyirəm ki, şəkəri neçədə saxlayırsan? Deyir, mənim şəkərim çox qalxmır. Çox qalxmır sözü nə deməkdir? Mən onu bilmirəm. Neçə nömrə rəqəmdir? Deyir 90, 80, bəzən 50-yə də düşür. Soruşuram, neçə ildir xəstəsən? 5 ildir. 5 il şəkər xəstəsi, 5 ildən artıq deyək də. Yəni bu biləni. 5 il deyirsə minimum burada 6 il var. Deyir 5 il yarım var. Və 5 ildən yuxarı olan şəkər xəstələrinin şəkəri heç vaxt 170-dən aşağı olmamalıdır. Niyə? Bütün şəkər xəstələri bilir və onlar da dəqiq, yəni yaddarındadır ki, və hətta gün ərzində dəfələr olur ki, şəkər xəstələri həmişə tez-tez ayaqlığına gedirlər, sidiyə tez-tez gedirlər. Niyə? Şəkər xəstəliyi böyrəkləri həddən artıq qıcıqlandırma qabiliyyəti malikdir şəkər. Bu qıcıq bir yana baxanda yaxşıdır, bir yana baxanda pisdir. Yaxşıdır niyə? Xəstənin bədəndən maye çıxır. Və bəzən elə xəstələrdə nə şişlər olur, nə başqa bir problem. Şəkərə görə müalicəsini aparırlar və şəkərin ilk klinikada verdiyi əlamətlər olur. Amma vay günə ki, xəstənin şəkəri aşağı olsun və orqan gedsin yuxuya. Böyrək gedir yuxuya. Və şəkər, bir misal çəkirəm həmişə xəstələr ki, bir var ki, biz duzsuz yemək yeyə bilərik. Amma nə vaxta qədər? Müəyyən bir vaxtı deyək, tutaq ki, bir ay, iki ay. Bir ay, iki aydan sonra süst vəziyyətində olacaq. Niyə? Duzun tərkibində və heç bir yerdə olmayan natri xlor var. Və bu natri nədir? Natriumun mənfi cəhətlərindən, mənfi cəhət çoxdur, ən mənfi cəhət olur ki, məsələn, təzyiqli xəstələr, ürək xəstələr, böyrək xəstələr, natrium duzu çox yiyəndə həddən artıq şişmə qabiliyyətində şişirlər və natriumun özü bədəndə suyu saxlamağa qabiliyyətində malikdir. Niyə? Misal çəkim, adi duzu biz çox yiyəndə su istəyir ürəyimiz, bədən də elədir. Eyni əlaməti daxildədir. Biz onu biruzə verə bilmək, belə bir misallarla deyir ki, başa düşdünlər. Və natrium bizi gümrah sağlayır. Bu dəqiqə biz danışırıq efirdə və bizdə enerjimiz var deyə sözümüz çatdıraq. Bizdə qanda natrium səviyyəsi normaldır, bəzən yuxarıdır. Kalium aşağıdır. Kalium çox olanda artıq süslük yaranır. Və niyə diabet dializə gedən xəstələr çox vaxt dünyasını dəyişirlər? İki şeydən, ya kreatin və kaliumdan. Bəli, dializə gedən xəstələrdə qanda kreatin və kalium səviyyəsini azaltmayınca, o xəstədən effekt görmək olmur. Böyrə çatışmazlığında da kalium qanında qalır və qalxır. Normalda 5-ə qədərdir və bəzən xəstə gəlir ki, 15-dir. Həddən artıq süst vəziyyəti, hara gedirəm, yatıram, hərəkətim yox. Bəli, bu hərəkət olmamaq. Bəzən evə gələn dializ xəstəsini evdəkilər göndərir ki, yuxarıda uzan. Uzanır və yatır. Və bəzən bu xorultularla yatır və aşağıda da deyirlər ki, yorulub yatır. Da fikirləşmirlər ki, bu düşüb uremik komaya. Hiperkalemiyadan, bəli, hiperkalemiya olanda uremik koma başlayır, kreatində qaldırır və onunla da o xəstə ilə axırıncı yatışı olur onun. Buna fikir vermirlər. Şəkərli xəstələr 170-dən, 5 ildən yuxarı, 170-dən aşağı şəkərini saxlayırlarsa, 6 ay 1 ilə qədər 70-80%-larda böyrək büzüşməsi baş verir. Niyə? Qıcığın hesabına. Biz hərəkət edirsə, natrium yuxarıdırsa bizdə, biz daim danışırıq, deyirik, gülürük. Sözümüz çatdıra bilirik. Bu, şəkər xəstələrində şəkəri 170-dən aşağı 6 ay bir ərzində mümkün olan bir şey deyil. Niyə? Orqan gedir yuxuya və orqan böyrək də yatdısa və sidi əmələ gəlmədisə, sidi əmələ gəlirsə, onu çıxarda bilmirsə, çoxu böyrəyin əsas funksiyası sidi əmələ gəlir. Böyrək bir çox funksiyaya iştirak edir bədəndə. Onun məsələn, qanın 30%-ni böyrək verir, eritropoyetin zənginləşdirir. Amma əsas funksiyası sidi əmələ gətirməkdir. Bədəndə başqa şey yoxdur. Bu 6 ay 1 il müddətində xəstə səhər saldırır, mənim şəkərim 90-da sevinir, yeyir və insulin dərman istifadə eləmir. Soruşanda deyir, bezmişəm vurmaq, dərmana, iynə istifadə eləməkdən. Niyə bezmisən? Düzdür, mən başa düşürəm. İnsan çox pəhriz yeməməlidir. Çox pəhrizə qalmaq nəinki böyrək, şəkər, immuniteti sallaşaq, digər virus infeksiyaları, xəstəyələri yoluxma qabiliyyətinin riskini artırır dəfələrlə. Amma sən bizim sözümüzə qulaq asalaq, elə həyat tərzi keçirməlisən ki, mən sənə pərizi məcburiyyətdən ömrün axına qədər təyin eləməyim. Deyəm, arada yiyib. Bəli, mən araya dedim, bax, şəkərli xəstələrin ən çox problem yaratdığı paxlalı bitkilərdir. Böyle otururlar, kim xoşlamır lobya badımcanı? Çox adam, demə olaram. Amma lobya badımcan tərkibində azotlu bitki də olar. Noxuddur, soyadır. Bunlar başqa bitkilərdə yoxdur. Və noxud, soya, mədaltı, vəzidə, aminaza, fermenti miqdarının artığına görə bəzən, xüsusən də sintez zülaltıran, nefrotik sindromlu xəstələrdə ayaqlarda şişəmə gəlir. Elə bir xəstənin balı çönür. Tam normal, müalicə etdiyi yerdə bir, deyək ki,
pors yemeğe kurban olurlar bunlar. Elə bil ki indiyə qədər illər elədi macun atırsan bir söyle. Deməli pəhriz də burada çox vacibdir. Yaxşıdır ama ömrün axana qədər pəhrizi də saxlamaq olmaz. Necə ki iynədən dərmandan bezənlər pəhrizdən də bezir və nizamsız, həkim məsləhətsiz qarışdırır yeməyini. Doktor, adətən bu xroniki xəstəlikdən əziyyət çəkən insanları belə düşünürəm ki, onlar sanki uzaq bir yol gedən, pis yol yoldaşı olan insanlar kimi bir şeydir. Yəni o xəstəlik bizim həqiqətən əksəriyyətimizdə demək olar ki, bir də olsa xroniki xəstəliyimiz var, şəkərli diabet də bu qəbildəndir. Sanki o bizim pis yol yoldaşımızdır ki, onunla uzun yol getmək istəmərik. Amma məcburuq onunla, məsəl üçün, bir kupedə oturmağa, onunla o yolu keçirməyə, onun o kaprizlərini çəkməyə. Artıq həyatımızı bunu alışdırmalıyıq, doğru qidalanmalıyıq. Əslində şəkərli diabetdən əziyyət çəkən insanın həyatı normalda bizim hər birimizin eləyəcəyimiz həyatdır. Yəni normal keçirəcəyimiz həyatdır. Onun gəzişindən tutmuş, yediyi qidalara, içdiyi maya nəzarətinə qədər, yenə də dərmanlardan istifadəsi. Həmişə doktorlarımız deyir ki, dərmanın artığı onsuz da orqanizmimizə ziyandır. Yeri gəlmişkən doktor müraciət etmək istəyən insanlar üçün deyək sizin Bərdəyə gedişlərinizi. Çünki biz bilirik siz tez-tez Bərdədə bölgələrimizdə də insanları yerli olaraq qəbul edirsiniz. Karantin dönemi ilə bağlı doktorumuz müvəqqəti getməyib Bərdəyə. Ayın 30-undan sonra, elə mi doktor? Artıq ekranda görünən nömrələri götürün, zəhmət olmasa Bərdə və Bərdə ətrafı bölgələrdən bizi izləyən tamaşaçılarımız anlayırıq. Sizin də narahatlıqlarınız var və doktoru gözləyirsiniz. Ayın 30-undan sonra həmin nömrələrə müraciət edərək doktorun gəlişi ilə bağlı daha dəqiq məlumat əldə edə bilərsiniz. Bilirik səbirsizliklə gözləyirsiniz. Tez bir zamanda görüşəcəksiniz və müayinədən keçəcəksiniz. Davam edək. Canlı yayımdayıq. Suallarınızı eşidə bilərik. Buyurun. Deməli, şəkərin 170-dən aşağı saxlayanda dediyimiz kimi 6 aydan 1 ilə qədər böyrəkdə artıq geri sorulma, yəni böyrək formasının itirilməsi, böyrəkdə qan dövranın pozulması və nəticədə böyrək büzüşməsinə gətirib çıxardı. Bəzən elə olur ki, xəstə böyrək büzüşməsi olmur. Böyrəyin ölçüsü normada 105-110 milliyyət ki, 10-11 santimetr və 12 santimetrə qədər normal sayılır. Bəzən xəstənin böyrəyində o ölçüsü normal saxlanılır. Və xəstə bəzən aqressiyayla deyir ki, məndə büzüşmə yoxdur. Niyə mənim kreatinim yuxarıdır? Bəli, kreatin yuxarı tək böyrək büzüşməsi o demək deyil ki, böyrəyin forması büzüşsün. Bu xəstəliyin adıdır. Xranki böyrək çatışmazlığı və ya kəskin. Biz kəskinlə rastlaşmırıq. Çünki kəskin böyrək çatışmazlığı, qəfildən kreatin qalxması, o xəstəni komaya, uremik komaya salır və xəstə reanimasiya şəraitində müalicə alır. Əgər, yəni birbaşa təhkim olunur dializə. Əgər bu dializdən, kreatindən salamat çıxarsa, bəli, olur xranki böyrək xəstəsi, çatışmazlıq xəstəsi və biz müalicəsini edirik. Və bundan əlavə, bu müddət ərzində, bax, mən artıq bir neçə dəfələrlə internet vasitəsilə, sosial şəbəkələrdə və efirlərdə artıq adam özü də yorulur ki, yəni necə olur ki bu xəstəlik, bunu yadda saxlamaq çətin məsələdir. Bu şəkər xəstəsinin hər bir insanıq da bilmir. Sən xəstəsən, yəni o demək deyil ki biz sənə, yəni deyək ki sənin düşüncən, fikrin yoxdur. Bir özünü bir insan, Allah insana ağlı verir. Bir fikirləş, mən bunu dəfələrlə mən demişəm ki, hələ məndən də başqa deyənlər var. Bu 170-ni aşağı qoyma da düşmə. Sən səhər-səhər şəkəri qalxanda yuxudan görsən 90-ı, 100-ü sən mən iynə vurmuram, dərman atmıram. Bəli, vurmaq lazım deyil. İstifadə etmək lazım deyil. Daha da salacaq. Bəs sən fikirləş ki, bu gecə bir yatanda bir ölç bir şəkərini gör, mən neçəyə yatmağa gedirəm. Bəlkə səhər yaxın nə olsun şəkər xəstəsi? Hipoqlikemi, şəkərin səviyyəsi düşər birə qədər, həddən artıq tərləmə, təngi nəfəsi, huşun itməsi baş verir. Və bəlkə belə bir şey hal olur, sənin bədənin özü kompensasiya elir, qaldırır. Və onda gəlin baxaq görək böyrəyin işləmə faizi neçəyə düşür. Normalda böyrəyin işləmə faizi 15%-ə qədər saxlanılmalıdır böyrək. Maksimum dərəcədə əldə olan vasitədən istifadə saxlamaq, 15-in altında düşürsə, 15%-in altında olursa artıq o böyrək götürülməlidir. Niyə? Çünki artıq bir böyrək qaldırsa, biz bildik ki, hər biri bir-birinə əlaqəlidir. Yəni bir böyrəkdə 15%-dən aşağı və büzüşmə davam edirsə və artıq onlarda problem artırsa, o bir böyrək zədələnməyə doğru gedir. Və ona görə onu oradan çıxartmaq lazımdır ki, yəni bu obri böyrək heç olmasa xəstə yaşa dövrü, obri böyrəkdən problem yaşamasın. Və bu yiyəcək, içəcək, dərmanı qəbul edəcək və bu naqus gücə düşüb, bu narahatlıq yaratmasın. Şəkərin aşağı düşməsinin böyrək funksiyasına təsiri mən dedim. Sadəcə bu qıcıqlanma ilə əlaqədar olur. Qıcıqlanma olmur. Bəs yaxşı, indi böyrək fəaliyyətinə baxaq. Gün ərzində insan 4-6 dəfə, bəzən 7, yay aylarında suyun içməsinə əlaqədar, çox suyun içməsinə əlaqədar olaraq bu 10-a qədər qalxa bilir. Qışda da soyuqla əlaqədar olaraq bu 10-a qədər qalxa bilir. Bu patologiya sayılmır. Yox, əgər gecələr də sidiyə bir dəfə durmaqla. Əgər gecə 2 və daha çox artıq durursa, bu artıq qadınlarda sidik kisəsinin problemi və ya uşaqlı sallanması kişilərdə də çox var prostatla əlaqə ola bilir. Yəni, müalicə bu yöndə aparılmalıdır, bu yöndə müayinə olunub, dəqiq diaqnoz qoymalıdır və iki şey insanın həyatında çox mühüm bir şeydir. Birinci, dəqiq düzgün qoyulan diaqnoz, ikinci edilən ilkin yardım. Bu xəstənin 50%-dir. Elə bil, sən xəstənin 50%-i sağaltdın.
Bax budur. Ona görə böyrəkdə məsələn gün ərzində biz sidiyə gedib 4-6 dəfə və şəkərli diabet xəstələrinə gəlin sidiyinə baxaq görə sidiyin nə vəziyyətdədir. Sidikdə nitritin miqdarı çoxalır. Bax belə bir şey var. Sidiyə nazik kimin qabağında varsa baxa bilər. Nitrit, askarbin. Askarbin və keton. Doktor, nitritlərlə nitratlar eynidirmi? Xeyr, eynidir. Nitratlar kimyə birləşmədir, o ayrı bir şeydir. Onlar başqa yerdə istifadə olunur. Nitrit, keton, askarbin. Askarbin vitamin C-dir biz bildiyimiz kimi. Bunlar sidikdə çox çıxır. Bəs yaxşı, biz insanlar çox vaxt infeksiyon xəstələri üçün ən məşhur olan qripdir. Qripdən qorunmaq üçün özlərinə vitamin C istifadə edirlər. Qeyri-nizamsız, yəni qeyri-şərtsiz, heç kimin göstərişi olmadan qonşu professor vurub. İndi də yeri gəlmişdir, artıb sayıb. Bəli, mən istifadə edə bilərəm. Vitamin C-nin insan orqanizmində ən gözəl xüsusiyyətlərindən biri nədir? Bunu çox adam bilmir. Eləcə də bütün damarlar olacaq, eləcə də böyrək damarlar. Damar divanın kapillerin keçirilizini artırır. Bəzən, bəlkə baxan xəstələr bilər. Həddən artıq şiş çox olan bədənli xəstələr var ki, məsələn, bizim bir xəstəmiz var idi, vitamin C-ni onun şişini çəkə bildik, azaltdıqdadır. Niyə? Vitamin C nəyə inir? Vitamin C damar divarının genişlənən o hansı ki, orada məsamələr olur. Genişlənən məsamə genişlənən kimi qanın plazma səsi çıxır çıxır və bədən başlayır şişməyə, ödəmlər yanır. Vitamin C nə qədər damar divarını elə bil ki, damar divarını təzədən tikir. Bir-birinə yapışdırır və ona görə də çölə sızma baş vermir deyə, ona görə bizim yazdığımız müalicənin və ya başqa kimi yazdığı müalicənin ödəmə qarşılan müalicənin effekti daha yaxşı olur. Aydındır. Reklamlardan sonra devam edəcəyik. Diqqətiniz efirimizdə olsun. Bu sonuncu reklam fasiləmiz idi. Müzakirəmizə devam edirik. Telefon xəttində tamaşaçımız Səmayə xanım bizi gözləyir deyirlər. Alo. Salam edirəm. Salam Səmayə xanım. Hər vaxtınız xeyir olsun. Sizin də hər vaxtınız xeyir, hamınızı salamlayıram. Həkimə mənim bir sualım var. Buyurun, buyurun, eşidirik sizi. Mən 13 ilə yaxındır şəkər xəstəsiyəm. Əvvəllər şəkərim bəzən çox yüksək olurdu, 330-340. Son zamanlar o qədər də çox yüksək olmur. Hətta mən elə bilirəm ki, yiyəndən 2 saat axşam keçəndən sonra, 3 saat keçəndən sonra ölçürəm, 165-167 olur. Ancaq son zamanlara qədər mənim deməli sidik ifrazı üzr istəyirəm. Normal idi, lap yaxşı. Amma bir 20 gündən yaxındır ki, mənim sidik ifrazım çox zəifdir. Və bir 3 il bundan qabaq böyrəyimdə zülal var idi. Sidiyin analizi göstərirdi 0-33. Bu sidiyin belə azalmasının səbəbini bilmək istəyirdim həkimdən. Yaşınız neçədir? 73. Yanaşı təzik var? Bəli, təzikim də var, zobum da var. Bir də aşağı ətraf, əyaqlarda, əllərdə, göz altı şişə? Yox, hələ ki hiss eləmirəm. Yaxşı, aydındır. Təşəkkür edirəm. Bəlkə də küldü var, amma hiss olunacaq dərəcədə deyil. Təşəkkür edirəm. Qulaqasın efirdən deyəcəm. Çox sağ olun, ekran vasitəsilə izləyin bizi Səmayə xanım. Doktorumuz izah edəcək sizə. Xanımın dediyi kimi, qanda sidikdə zülalı miqdarı 0-33. Bu zülal çıxırsa bu normal haldır. Bəli, ya bu ola bilər, ya olmaya bilər. Bu xəstəlik sayılmır. Bir. İkinci, xanım deyək ki, sidiyim azalmışam. Bəli, azalım. 167 olan şəkər çox gözəl şəkərdir. Tək elə belə də olsun axıra qədər. Görün, neçə ildir? 13 ildir şəkərim. Mən sual verərdim. Bu 13 il ərzində böyrəyə görə bir dərman qəbul edikmi? Əgər, yəni, davamlı olaraq, 13 il qabaq, 10 il qabaq yox. Mən həmişə də demişəm, verilişin əvvəlində dedim və indi də deyirəm ki, şəkər tapılan gündən, sən tapan gündən, şəkəri sən tapan gündən çoxdan ola bilər. Amma sən bu gündən tapmasansa, ya bu gün çatmasa günü sabah gecikdirmə, böyrək həkimdən məsləhətləşmək lazımdır, böyrək qorunmaq lazımdır. Ki, indiki şikayət var, azalıb artıq ifraz. Sidik ifrazı niyə azalır? Xanımda təzik elə belə soruşmadım mən. Hələ aşağı ətraflarında şiş yoxdur, deyir, hiss eləmirəm. Yəqin ki, yoxdur olsa bilinərdi və yaxud da ki, qonşular bilə deyərdi, qohum əqraba deyərdi. Yəqin ki, yoxdur. Olmamağı lap yaxşıdır. Amma yanaşı təzik var. Bəli, şəkərli diabet xəstələrində... Həm də qalxanvari vəzin problemi var. Ola bilər, ondan da narahatçı olsun. Amma biz endokrinologiyaya o qədər girişməyək. Şəkəri saxlayır, bilmədim nə istifadə edir, 167-də. Deyək budur. Burada arterial təzikin qabağında bir sual düşür. Neçədir? Şəkərli diabet xəstələrində böyrəyin zədələnməməsi üçün nə eləmək lazımdır?
arterial təzyiqi 130-dan yuxarı, 110-dan aşağı saxlamaq lazım deyil. Niyə? Təzyiq 110 şəkər diabetdən gedir və deyək ki 73 yaşı var. Mən götürürəm 50 yaşından yuxarı. Elə bu xanıma da aid edirəm onu. 110-dan aşağı şəkər təzyiq düşür. Təzyiq düşəndə nə olur? Damarlar genişlənir. Damar genişləndə sürət axını zəifləyir. Qan dövrən axını zəifləyir. Bəli, günü bu gün, bu dəqiqədə əgər böyrəyə tutaq ki 10 qram qan lazımdırsa, təzyiq 110-dursa, bu gedir 8 qram. Hanımının 2 qramı. Nə bilim, Allah bilir hardadır. Və o 2 qramın içində nələr var? Nələr yoxdur ki? Oksigeni var, qidası var, yağı var, zülal, lipidi, hamısı var. Və bu 2 qram silin azalması gətirib çıxarda bilər. Bəli. Çünki bu 2 qramın özündən də alınır silik. Çünki onun plazmadır var. Və 130-dan yuxarı niyə saxlamaq olmaz? Şəkərli diabet xəstələrini, onsuz da bu adamın şəkər xəstəliyi zamanla orqanlarını narahat eləyəcək. Yəni, ən azından diabetik retinopatiya yuxarıdan başlayır. Göz problemi, diabetik angiopatiya, damar, neuropatiya və sinir problemi yaradır. Bu üçü bir yerdə olanda xəstənin ümumiyyətlə vəziyyəti stabil, ağır olaraq qala bilir. Yəni, bəzən hərəkət pozulur, yataq xəstəsi ola bilir. 130-dan yuxarı niyə qaldırmaq olmaz? Yəni, qoymaq lazım deyil qaldırmaq. Çünki təzyiq nə qədər yuxarı qalxarsa, bir o qədər damar daralır. Və daralan damarda bir çox hallığa baş verir. Mən bir neçəsini deyəcəm. Damar daraldı. Daha ki, daralır damar, təzyiq fondu. Çi təmizdir. Bu xəstədə şəkər də var axı. Və 73 yaşında o adam, 50 yaşında keçən o adamın 10 adamdan 4-də 5-də qanda xolesterin, iri yağ, triglicerid, orta yağ və lipid. Xırda yax. Bir də laxtalanma. Bax, şəkər xəstələyinin, təzyiq xəstələrinin evini yıxan bu 4 dənə şeydir. Buna nəzarət çox nadir hallarda olur. Bu 4 dənə bir şey. Bir də zəhmət olmasa sadalır. Xolesterin, böyük yağ, triglicerid, orta yağ, lipid, xırda yağlar. Ən bəlalısı bunların içində budur. Lipidlər. Bir də laxtalanma. Şəkər xəstələrinin, onsuz da bu adam bədəni xəstədir və bu adam tam sağlam insan kimi, düzdür, hamı praktiki sağlamdır, tam sağlam adam yoxdur. İçi biz qarışıq, amma biri var. Yanaşı uzun sürən ömürlü sənə dost olan yoldaş olan xəstəlik olar və səni sən bilmədən daxildən məhv eləyən, parçalayan xəstəlik olar. Və üstə gəlib bunlar olacaqsa, o xəstəlikdə damar daralanda, 130-da yox, damar daralanda, bunlar hamısı yığışır ola. Və hamısı hərəsi bir iş görür. Yəni bu biri yağ damlasıdır, laxtalanmanı artırır və tromb kütlələr yaradır belə. Bu burada da ya burada da ya və nəticədə böyrək qan dövranı pozdur. Və əmələ gəlir nə? Siriyaz getmə. Ağrı vermir. Deməli, biz buradan Səmayə xanıma nə deyirik? Deməli ki, artıq böyrəklərdə problem başlayıb mı? Sidin ifrazı deyir, əvvəllər belə son 20 gün səhvələmsin. Bəli, 20 gündürsə, 20 gündə sidin ifrazı varsa, yəni, yenə deyirəm, hər bir insan Allah düşüncəsi düşüncə verir. Siz niyə fikirləşmirsiniz ki, mənim sidin ifrazı azalıb? Ola bilərmi ki, mənim böyrəyimdə problem olsun? 20 gün çox vaxtdır, həddən artıq, çox yox, həddən artıq çox vaxtdır. Ola bilərim, niyə olmur ki, ola bilər? Ola bilər, sənin böyrəyində bir problem yoxdur. Deməli, artıq böyrək araşdırmalıdır, xanım mütləq həkimə getməlidir. Bəli, sidi ifrazı niyə azalıb? Niyə 20 gün qabaq yaxşı idi? Deməli, nəsə narahatçılıq düşüb ora. Sidikdə bu zülaldan qorxmasın. Yəni, mən şəxsən deyirəm, bu zülal narahat, əgər budursa zülal, 0,33 var. Bu qorxulu zülal deyil, bu ola da bilər, olmaya da bilər. Problem sidiyin azalmasıdır. Bəli, problem damar daralması və bulanın oraya yığışmasıdır. Və çünki bunu düzətmək olmur. Mümkün olmur. Belə xəstənin birinci müraciət edəcək həkim böyrək həkimidir və böyrək həkiminin birinci taktikası renal doplerdir. Böyrəklərdə qan dövranının pozulmasını nə dərəcədə pozulub. Və sidin atom fraksiyası. Mən sidin atom fraksiyasını çox adam başa düşmür. Bu nə deməkdir? Lord ilə deyim. Sidin atom fraksiyası odur ki, gün ərzində, ev şəraitində, biz onu müayinələrlə yoxlayırıq, amma ev şəraiti nə edə bilər? Sən bir gün səhər-səhər tezdən, duranda, saat 8-dən, növbət 8-də qədər sidiyə gedəndə onu bir qablara yıx və bu günü saxla, 10 gün müddətdə bunu elə və 10 gün müddətdə sidiyə yıx qablara və bax, özün bax, heç ona həkim lazım deyil. Bu gün içmişəm, tutaq ki, litr yarımsı, getmişəm sidiyə 2 litr, sonra gedib 1 litr 800, helə-helə gəlib çıxıb, axırda 500 qrama, yarım litrə qədər. Niyə azaldı? Sən böyrəyinə normal qan gəlsə, sidik niyə azalsın ki? Deməli, normal qan gəlmir. Ya qan normal çatmır, azlığı var, filan-filan, və yaxud da ki, qan normal gəlir və ya həddən çox gəlir. Doktor, deməli, bu da söhbət mövzusu böyrəyin qidalanmasının pozulmasıdır. Bəli. Böyrə işləyə bilmir. Sidik qandan alınır. Əgər
Sənin böyrəyinə qan normal çatmırsa, sidik nədən əmələ gələcək? Heç nə, qanın plazmasının səsi 80-80% bəli, sudur. İnsanın bədənində bir də yəni tərəvəzlərdən xiyar məhsulları çıxır. Xiyarın özü 97% sudur. Yəni, bir də insanda gözün o şəvari cismi 100% sudan ibarətdir. Qalan heç bir şeydə bu qədər su yoxdur. İnsanın 80-85% plazma plazmanın sudur. Və bütün xəstəliklər, bütün viruslarımız plazmada olur. Heç vaxt formal limit, ertasilik, yəni hemoqlobin bunlarda olmaz. Və bu deyə saydığım 4 dənə əlamət həyatı göstərişdir. Sən bunları normadan saxlamaq üçün niyə gedirsən kardioloqa? Hə? Sənin sidik frazın azalıb, bəli, mənim kardioloji problemi var, nervoloji problemi var, müalicə edir, müalicə edir, əzəb edir, düz eləyir. Amma o yazdığı dərman hardan gəlib keçəcək? Böyrətən, niyə daralmış dərmanı dərmanla bir də daraldırsan, niyə gücə salırsan? Və bu da xırda sonda gəlib, nəyə çıxır? Böyrək büzüşməsinə. Xəstə gəlib, vay, mən böyrəyim 20 günə büzüşüb. Birinci 20 günə böyrək büzüşməz, nə də axşam yatıb səhər durana bilir. Bunu büzüşməsi üçün, əgər kəskin proses yoxdursa, bəli, zaman lazımdır. 1 il, 2 il, 5 il, 10 il, 5 ay. Bir günə 20 günə böyrək büzüşməz. Doktor, bu sizin dediyiniz böyrəklərin qanlanmasını, yəni böyrəklər yaxşı işləyirmi, işləmirmi, orada qan təchizatı yaxşıdır, pisdir. Bunu istənilən klinikada yoxlada biləcəkmi xanım? Yox, yəni o ölkədə bir neçə klinikalarda var yoxlanır. Yəni bizə renal doppler hər yerdə var, yəni yoxla bilər. Şərt renal dopplerdən getmək, xəstənin belə müayinəyə gəlməyə ehtiyacı yoxdur. Evdə bunu yoxlasın mən deyənləri. CD porsiyalarından yığsın qaba və baxsın. Gün ərzində əgər CD azalmaya doğru gedirsə, deməli problem böyrəkdədir də. İçdiyi mayın qədər. Amma bir həkimə getməkdə fayda var. Səndən ala bir mütəxəssis, yəni getməlidir. Bəli, həkim məsləhətini o heç var. Mən evdə nə üçün? Çox adamın biraz maddi sıxıntıya görə, biraz vaxta görə, biraz qarantin görə, yəni həkimə gedə bilmir. Heç olmasa evində qulaq as, eşit bunu və dinlə bizi axıra qədər və deyək ki, biz nədir bu problem? Niyə yaranır? Sən görsən ki, artan yox, azalan istiqamətə sidik gəlirsə və şərt o deyil hər dəfə sidik azalanda ayaqda şiş olsun. Ödəmə olsun. Olmaya bilər. Niyə? Çünki şəkərli xəstələrdə bədəndə daxili yanğı olur. Su yanğısı. Bəli. O su başqa yerə istifadə oluna bilər. Amma nə vaxta qədər? 1 il, 5 il, 3 il. Heç 1 il çəkmir. 3 ay, 5 ay çəkir maksimum. 6 ay qədər çatdığını görməmişik. Və bu problemlər ki, damar divarına daraldı. Sənin böyrəyinin fəaliyyəti getdikcə pozulur. Orada milyard dənə, milyon dənə kapillar sistemi var. Hansı birisini tapa bilir, görə bilir? Heç birini görə bilmir. Burdan məsələn Səmayə xanıma deyəcəyimiz hər hansı bir məqamlar varmı ki, məsələn suyu az içsin, çox içsin, necə qidalansın, nəyə diqqət eləsin? Bax indi xanım da qulaq asır bizə və mən onu da deyim ki, bütün şəkərli xəstələr, bəlkə təsdiq elə, şəkərli diabet xəstələr çox vaxt, hamıya aid eləmirəm, onundan 4-ü, 3-ü sidikovuzlar istifadə edirlər. Bəli. Niyə? Xüsusən də hamısı deyəndə sidik miqdarını azalma olanlar. Və bəzən mən bunları deyirəm, xəstə gedir evdə yoxluyur və bəzən azalana doğru gedirsə, yəni həkimə kimi razı eləmir. Yenə alimlər düşür işə, qonşu alimlər. Düşür işə deyir, sidik qovucu qəbul edir. Sidik qovucu qəbul edir, bəli, bax, xəstə baxı artıq artdı. Nəyi artırırsan sən? Nədir çıxan? Çıxan bir neçə şeydir. Bunların içində ən bəlası kalium, kalsium, natrium. Lazım olan mineralları qovuruq. De, vitamin. Bunları çıxarırsan sidikdə. Kaliumun da özünün yeri var. İnsanı gecə yatanda ümumiyyətlə, yəni belə deyək də, insanın rahatlığını təmin edən bir elementdir bu. Kalsium nədir? Sümük. Natrium, şuxluq, hərəkətli, enerji. Vitamin D-də, indi D-ni hamı bilir ki, nə deməkdir? Yəni, bunlar bütün proseslərdə iştirak edir bədənin. İnsanın həyatı bu elementlərin və bunların üstündə dayanıb. Sidik qovuzlar və sidiyin porsiyalarını artırsanız, heç mən zülalı adını çəkmirəm. Çünki zülal da çıxır orada. Yəni, ona o qədər əhəmiyyət vermirəm. Amma əsas bunlar və bunlar. Sən sidiyin miqdarını artırsan qəbul, sidik qovuzu qəbul, görsən sidiyin miqdarı artdı. Sevinirsən. Nəyinə sevinirsən sən? Sidiyin miqdarı artdı, çoğun içində bunlar artdı, sən artıq özün-özünü məhvə aparırsan. Yəni, burada təzyiq düşə bilər, şəkər qeyri-ixtiyarı olaraq və nizamsız şəkildə düşə bilər, olacaq 50-60, başlayacaqsan şəkəri qaldırmağa, təzyiq qaldırmağa, nəyinə qaldıracaqsan, təbii vasitələrlə. Təbii vasitələr kifayət eləməyəcək. Nəyə keçəcək? Kimyəvi dərmanlara. Kimyəvi dərmanlar yenə gəldi, keçdi böyrəkdən. Böyrək salamat deyil. Yenə yüklürsən kimyəvi dərmanlarına. Bəs yaxşı, o kimyəvi dərmanların bədəndə, aşağı ətraflarda şiş yaratma ehtimalı varmı? Bəli, var. 50-50 olsa da var. Niyə var? Çünki artıq sənin böyrəyin narahatdır. Bu böyrək, böyrək bir orqandır ki, tez sağlam bir orqandır, qaraciyyə kimi. Vay o gün o səndən küssün. Küssə barışası bir şey deyil. Artıq məhvinə doğru gedir orqanların. Artıq daxilində böyrək çatışmazın nə varsa, böyrək, büzüşən böyrək, onu çıxarıb bir baxasan, valla orqan adamın yazığı gəlir ki, belə orqan saxlamaq olar, bu orqanı bu günə qoymaq olar. Sənə bunu belə verməmişdilər axı. Sən bunu belə almışsın, belə də qaytarmazsın. Amma niyə? Sən çünki şəkərli diabet vəziyyətində və hipertoniyada, təzyiqdə
və yanaşı bunlar olarsa, dəhşət daha çox olur. Zülalı qoyaq bir qırağa. Yenə deyirəm, bu zülal problem yaradan zülal deyil. Bu tam normal zülaldır. Bəs yaxşı, burada həyat bu deyil axı təkcə. Həyat bu, başda gedir zülal. Və dalınca bunlardır, minerallardır, mikro ile makro elementlerdir, vitaminlerdir. Sən bu günlərim kalsiyumu sidik qovucularla, sidiyin artırıb sevinməklə kalsiyumu, natriumu bədəndən deyəni çıxardırsansa, sabah ona ehtiyac olacaq mı dərman qabiliyəsi? Bəli olacaq. Necə qəbul edəcək? Eləyə bilməyəcəksən. Böyrə işləmir axı. Bəli, eləyə bilməyəcək. Sorulma qabiliyyəti olmayacaq. Hələ böyrəyə qoymaq bir qalq. Sorulma qalq. Kalsiyum azalsın, nədir? Sümüklərdə ağrılar başlayır. O qədər kövrələr ki, sümük hətta əli bir yerə dəyən kimi sınır. Onun bitişməsi var. Sağalması uzun müddət çəkir. Və bəzən isə sağalmır. Bəzən ağrılar uzun müddət davam edir. Sağalma prosesi gecikir və yaxud da ki, heç olmur. Niyə? Çünki artıq sən sidiklə kalsiyumu atmışsan çölə. DNA atmışsan çölə. Kalimu düzdür. Atmaq olar. Kalim azaldıqca insan daha qıcıq olur. Çünki o süstlük hormonudur. Normalda yuxarı yox. Süst, yəni insanı rahatlıq deyəyim elementidir. Amma sən o sidik qovucularla daimi olaraq mənim sidik, aha mənim bu günlərim sidik 10 gün, 10-cu gün oldu yarım litr, birinci günü 2 litr idi. Dərman atdım, 3 gün özünə baxır və görür ki, üst litr artıq 2 litri keçir. Üst litrə çatır. 2-3 gün sən bu qədər maya içirsən, sən nə qədər maya içməlisən ki, sənin üst litrin çıxmalıdır. Demək lazımlı olanı qovur. O qədər maya içə bilməzsən axı gün ərzində, nə olsun şəkərin var, susundan yanırsan. Çox maya qəbulun özü də patologiyadır. Su ən vacibli, ən ziyansız şeydir, amma bəzən onu çox çəndə də ziyan verir. Bəli, sən sidiklə çıxartdığın tərkibində bunlar varsa, su içməyin mənası yoxdur. Suyu içəcəksən, o su qalacaq quraqda, nəyinlə çatdırsın toxmaya? Hamısı yığılacaq aşağı ətraflara, yuxarı ətraflara. Axşam yatıb səhər duracaqsın ki, mənim qonşun çağırır deyirsən ki, mənim üzümdə niyə o balıncın izi qalır, yastığın izi qalır. Niyə qalır? Bir deyir, yastığın da rahatdır, bəlkə olaydı. Nə rahatdır? Bütün mayədir ora. Qulağın düz bu hissəsinə qədər, burnuna qədər, gözün üstünə qədər, hətta boyuna qədər, bədənin boyuna qədər şişlər olur. Və o şişlərin müalicəsində heç də həmcəsilik qovucu effekt vermir. Burada artıq damar divarındakı məsamələri görəcək mənazım. Yoxdur, çox özür istəyirəm, belə bir sualla müraciət elədilər bizə. Uşaqlarda da eyni əlamətlər ortaya çıxarma, böyrək problemi olsa? Bəli, çıxa bilər. Çünki niyə? Biri var uzun adam, biri balac adam. Amma eynidir. Deyirlər ki, o yastıq deyirsiniz, məsələn, üzündə izin qalması falan. O artıq, bəli, o uşaqlarda, indiki uşaqların çox hissəsində, yəni çox sayda olanda, burada nefrit əlamətləri olur. Yəni, zülal çatışmazlığı. Sitdə zülal 5-10 minitir. Zülal nədir? İçdiyimiz mayı. Mən onun görə bayaqdan deyirəm ki, mən biraz danışanda agresiv danışıram. Yəni, xəstəyə başlayam, amma artıq yorulur adam deməkdən ki, bir sözü. Zülal nədir? Zülal suyu, bədənə içilən su, bədənin strukturu zülal. Evin binövrəsidir. Təsəvvür edin, binövrə ovulur. O bina uçacaq, sözsüz uçacaq. Zülal elə bir şey. Zülal sitdə getdikcə, içdiyin su qalır ortada. Necə şəkəri, insulin keçirdir. Zülalda, suyu da zülal keçirir. Gəlir toxuma mayası, görür, bu zülal yoxdur. Bu mayı hara gedir? Yenə damar divarından sızır şeyə, dərin altına, sonra toxumalara və vay gün toxumadan da suyu çıxartmaq çox qəliz bir məsələdir. Elə övladlarımızda belə bir hal müşahidə edilirsə, valideyn olaraq hara və necə müraciət edəcəyik və nəyi yoxlayacaq? Birinci növbədə əgər bədəndə çox vaxt nefritlər temperaturdan gəlir və bəzən də temperaturunu insan alladır. Nefritlərdə, uşaqlarda ən çox nefrit rast gəlinir və bəzən, mən bir neçə gün bir şey şahid olmuşam, qanlı sidik frazı. Uşaqlarda mı? Əməlli başdı. 4-5 yaşında bir uşaq idi, əməlli başdı qanlı sidik frazı. Sidik qaldırıb yuxarı bilə ışıqda baxırsan, ətin suyu olar. Toçun oraya, o su. Bu, yəni hər dəfə baş vermir, gündə 10 dəfə sidik, 10 dəfə baş vermir. 2 dəfə, 3 dəfə. Nədir səbəb? Nefrit. Glomerulo nefrit. Artıq böyrək, belə deyək, daxilində gizli də olsa və ağrı verməyən bir proseslər gedir. Sən onu heç vaxt bilənmərsən, iki səbəb olmasa, aşağı ətraflarda üzdə şiş olmasa və sidiyə nəzarət eləməsən, baxmasan, bilə bilməzsən ki, bunda nefrit var. Ən azından şiş bildirəcək və bəzən o şiş olmur əvvəllər. Sidiyə qanlı gedirsən, amma bəzən o sidiyə baxırsan və bəzən bunlarda bədbaxtçılıq budur. Bu xəst sidiyyətin miqdarında böyrək undurlar, böyrək xəstəsi demirlər bu adama. Bu adamı başqa şeydən müalicə edirlər. Başqa şeyə görə müraciət edir xəstə, həkimə. Qanlı sidik frazının birbaşa göstərdiyi nefritdir. Qoy, çıxmasın nefrit, amma çıxır axı. Milyonda bir xəstədə çıxa bilər, çox da mümkündür elə. Əgər niyə sidikdə qan olsun? Artıq qan görünmür orada. Orada qan elə bir vəzifə düşür ki, elə bir formada dağılır ki, sindən qarışır ki. Bu ət suyunu xatırladır. İnsan ət suyundan bayramı gedər. Xeyr. Deməli, daxildə proses gedir. Nə prosesdir? Ağrı yox deyə həkimə getmirsən. Bizim millətin bir xüsusiyyəti var, ağrı olsa həkimə getmir. Getmirsən.
Gedəndə gələndə məndən istəməsən tam sağaltmağı, məni 10 il qabaqçı vəziyyətə çatdırmamı eləmə. Çünki sən vaxtında gəlməlisən. Ona görə deyirlər ki, bir ildə 2 dəfə yoxlanmaq lazımdır. Minimum 2 dəfə yoxlanmaq lazımdır. Görək kim yoxlanır? Xeyr. Mən başa düşürəm. Biraz problemlə ora bura yaddan çıxır iş güc, amma sən sağlam ayaq üstə durmalısan ki, işin gücünü görə biləsən. Həyatda belə deyək, enerjili yaşaya biləsən. Yataq xəstəsinə düşüb yaşamaq vallahi yaşamaq deyil, Allah arz etməsin. Çünki o vəziyyətdə xəstənin özü salır onu. Müraciət eləmədən. Və ona görə də mən nəyə əsas demək istəyirdim? Düzdür, indi virus pandemiya dövrüdür və ehtiyatlı olmaq lazımdır. Hər bir viruslar kimi bu viruslarda bədəndə problem yarada bilir. Və normal şəkər xəstədən söhbət, yəni lap şəkər xəstəsi olsun, təzyiq olsun, ürək problemləri olsun, işemik xəstəlikləri, infarkt və başqaları və beyin xəstəlikləri. Əgər sənin böyrəyində filtrasiya sürəti normaldırsa, ətrafda şiş yoxdursa, maksimum dərəcədə çalışmaq lazımdır ki, sidiyə çoxlu gedəsən, mayeni çox qəbul edəsən. Niyə? Bədəndən virusun, bədəndəki iltabın təmizlənməyin ən gözəl yolu və ən birinci yolu sitin ifrazıdır. Daha böyrəkdə problem yaranıb, mən o virusu, iltabı, böyrək atım çölə yox, onu sən gətirib orası alacaqsın da da problemi artıracaqsan. Sağlam böyrəkdən gedir söhbət, nə olsun şəkər olar? Bizim xəstələr var 73-74 yaşında, 36-37 şəkər xəstəsidir. Gəl görüm, o sidin zual var, bu çıxır çıxsa. Nə mineral var, nə kreatin normalda işte 90 olur. O 40 ilin şəkər xəstəsinə. Siz fikir verin ki, bu adam həkimlə necə münasibət yaradır, kontakt qurub, necə müalicəsində, necə gündəli nəzarət edir, qidasından hər şeyi yemir, sonra dərmanlarının vaxtına. Ona görə, kim ki 100 il yaşamırsa, günah onun özündə olur. Nə olsun şəkər xəstəliyi var? Bizim xəstələr yenidir, 40 ilə qədər yaşaya bilər. Əgər sən 5 il ərzində şəkər xəstəliyi ilk 5-in orqanı getirirsənsə, fərq yoxdur, büzüşdə o da itmə biçim bir şeydir. Ayaqşağı ətraflarını getirirsə, bəzən bir şey danışım. Çox-çox özür istəyir, bizim zamanımız daralır. Mən sizin o Bərdəyə gedib gəlməyinizlə bağlı tamaşaçımıza məlumat verim. Bərdədən və Bərdə ətrafı bölgələrdən biz izləyən tamaşaçılarımız, doktor yenə də bu yaxınlarda gələcək Bərdəyə və siz onu qəbuna düşürə biləcəksiniz. Ayın 30-undan sonra doktorun nə zaman gəlməsiyə bağlı ekrandakı nömrələri zəhmət olmasa mütləq götürüb bir yerə yazın ki, sonra rahat məlumat əldə edə bilərsiniz. Bizim də proqramımız yavaş-yavaş yekunlaşır. Doktorumuz bugün tamaşaçılarımıza şəkərli diabet zamanı dərmanlarla necə rəftar etməli və böyrəklərimizi ziyandan qorumalıyıq, xəstəlikdən və onu itirməkdən qorumalıyıq. Bax, bu barədə danışdı. Doktor, çox sağ olun. Mən təşəkkür edirəm. Üzürlü hesab edeyim, mən sizin sonuncu fikrinizi kəsməli oldum, çünki proqramımız yekunlaşır. Növbəti efirlərimizdə yenə qayıdaq sizin fikirlərinizə və danışın bu barədə də tamaşaçımıza. Əsas odur ki, orqanizmimizə qarşı bir gənə olmayaq. Doktorumuz MediPlus klinikasında çalışır, Mahmudov Böyrək Mərkəzində Rəşid Mahmudov idi studiyamızın qonağı, nefroloq mütəxəssisimiz. Ekrandakı nömrələri ümid edirəm ki, götürüb yazınız, sonra rahat müraciət edə biləcəksiniz. Əgər vəziyyətiniz həqiqətən yol vermirsə gözləməyə, icazə ilə klinikaya gəlib gedə bilərsiniz, bunu nəzərə alın. Bir də klinikalara üz tutarkən çox xahiş, ailəcə getməyin, çünki bu karantin qaydalarını pozur, həm də eyni zamanda doktorlar sizi arayışla təmin edə bilməzlər bu qədər, yəni bütün ailəyə arayış verilməz. Yalnız gələn və maksimum şəkildə yanında bir insana, əgər vəziyyəti yaxşı deyilsə, çox xahiş edirik müraciət edən zaman bütün klinikalar üçün eyni vəziyyəti nəzərə alasınız. Özünüzə yaxşı baxın, səbirli davranın, sağ olun.